Dövrümüzün bəlası adlandırılan şəkərli diabet. Kimlər risk qrupundadır? Xəstəlik barəsində doğru bildiyimiz yanlışlar nələrdir? Bəs hamiləlik dövründə diabet necə idarə olunmalıdır? Suallarımızı endokrinoloq xanım Atayeva cavablandıracaq. Həkim nəzarəti olmadan dərmanlardan qəbul etməsinlər. Hər 6 hamilə qadından biri gestasyon diabet olur. Qadınlarımız sağlam övlad dünyaya gətirmək istəyirlərsə, mütləqdir ki, diabeti hamiləlik dönəmində ciddi nəzarət etsin.